إذا مرض الإنسان، أجاب الإنسان خاستل نرسه، من حق المسلم على المسلم عيادة المريض، يعود وأكرر عليه الزيارة. مسلمان هم زارن دخلون حقلارنا بريدة أودي شيء خاستني زيارة يتسن. لكن يأتي في وقت الزيارة. وأنا ما طبيعي أنا زيارة ولان وقتهم. لا يأتي في وقت متأخر. نجيز وقت جالمسن. أو وقت زيارة الأهل. ياخد آيلة سن أون يان دولان وقت جالمسن. أو وقت تناول الدواء. ياخد دارمان شان وقت جالمسن. نعم لا يطيل البقاء عند المريض. هم سن أدب لاردن دي شيء خاستني زيارة تيتون يان دشوك أزون قالميسن. عندما أتي أسلم عليه. قال دي زمان السلام ورير ويقول كما قال النبي صلى الله عليه وسلم يقول لا بأس طهور قال دي زمان هم سن في غنبر صلى الله عليه وسلم اتي كمية دعائي كي لا بأس طهور ديالك دعائي دير لا يذكر عنده الموت لا يقنط من رحمة الله onun yanında ölümü zikretmir. Onu Allah'ın rahmetinden ümidini üzmeye sebep olmur. لا يذكر له انه فلان من الناس مريض مثل هذا المرض ومات. مثلا demir ki falan kəs də sənin kimi xəstəydi və xəstəlikdən öldü. Belə şeyləri danışmaq olmaz xəstəyəndə. اذا ظهر على انسان انه في الغرغرة واراد يعني يعرف انه ميت يلقن لا اله الا الله يقول له لا اله الا الله. Əgər onun halından görürsə ki xəstə artıq can verir canını tapşırır, ruh bədəndən çıxır. Həmin vaxtda ona Lə iləhə illallah təlqin edilir. Yəni onun yanında yalnız Lə iləhə illallah deyilir. Lə iləhə illallah deyərək təkrar olunur. Lə bud ən nətəhəqqiq min məvti, ənəhu mət. Yəni öldüyünü vəfat edərsə, öldüyündən yəqin olmaq ki, artıq öldü. Təğməz aynəy. O zaman öldükdən sonra gözləri örtülür, gözləri bağlanılır. Və yuşəd ləhiyəy əmə bi xırqə və bi qutrə, ləni Əgər ağız açıq qalıbsa ağızı örtülür və başdan çənənin altından bağlanılır. Və tulayyan al-mafasil. Tulayyan al-mafasil, yəni məsəl yəni nuharrika hakeza hatta talin, la takun waqifa hakeza la talin. Naam. Oynaqları hərəkət etdirilir, yumşaldılır ki, yəni bərkiməsin oynaqlar. Yughassal, la bud yughassal kama yughassal al-hayy, yughassal. Sağ insan qüsl aldığı kimi ona da mütləq qüsl verilir. Lakin nasturu amma örtülü şəkildə qüsl edir. İdra ayna minhu şey la nafrah amama al-nas nastur alayh. Qüsl verən adam, onu yuyan adam əgər hər hansı bədən eybini görərsə mütləq onu gizlətməsi ona vacibdir. Onun insanlar arasında danışması olmaz. Na və yukaffan. Sonra isə kəfənlənir. Thumma ya'ta bihi lil-masjid və yusalli alayh. Sonra məscidə gətirilərək ona cənazə namazı qılınır. Yaqif al-imam 'inda ra's al-mayyit. İmam ölünü vəfat etmiş şəxsin başını yanında durur. Ar-ra's huna ala al-yamin wa ar-raj'a al-yasar. Hu yastaqbilni huna. Naam. Baş məsələn sağ tərəfə, ayaq sol tərəfə olursa, o onun baş tərəfində durur. Naam. Ar-rijal yughassilu ar-rijal wa an-nisa yughassilu an-nisa. Kişiləri kişilər yuyur, qadınları da qadınlar yuyur. Yaqif al-imam fi wasat al-mar'a. Amma qadınlara gəldikdə isə imam qadının ortasında durur cənazədə. Yukabbir Allahu akbar. Təşbir gətirir, əlləri bağlayır. Bəd hadi təkbir yəstəizi və bəsmil yəqra al-fatiha. Auzu billahi bu birinci təkbirdən sonra auzu billahi minəşşeytanirracim bismillahir-rahmanir-rahim deyərək Fatiha surəsini oxuyur. Thumma yukabbir və yusalli alə-nəbi aleyhissalatu vesselam as-salə ibrahimiyyə. Sonra isə ikinci təkbir gətirir və ikinci təkbirdən sonra peyğəmbər sallallahu əleyhi və səlləmə salavat gətirir. Allahumma salli Allahumma bərik oxuyur. Naam. Thumma yukabbir Allahu akbar və yad'u lil-mayyit. Sonra üçüncü təkbir gətirir və bundan sonra vəfat etmiş şəxs üçün dua edir. Və istəhabən yəd'u bimə vərəd ənənəbi s.ə.v. Üstəhabdir ki, sünnədə varid olan duaları etsin. Thumə yukabbir Allah akbar təkbirən rabiə. Sonra dördüncü təkbir gətirir. Thumə yusəllim təslimə vəxidə əv təslimətəyin. Sonra isə bir və yaxud bir və yaxud iki tərəfinə də salam verir. Yəni hər ikisi sünnədə vardır. Sağ tərəfə də varid olub, sağa və sola da varid olub. Thumma ba'da hadha yuqbar və yudfan ma'a al-muslimin. Sonra qəbir qazılır və müsəlman qəbristanlıqda müsəlmanlarla bərabər dəfn olunur. Na'am. Ba'da al-qabr nattajih ila al-qibla və nad'u lahu bit-tathbit. Əs-sallahu subhanahu wa ta'ala thabbitna və iyyakum wallahu a'lam. Sonra isə dəfn olunduqdan sonra hər kəs qibləyə çevrilir. Qəbrə yanında onun qəbirdə sabit qalması üçün müsəlmanlar onun üçün dua edir. Allahdan istəyirəm ki, hər birimizi haqq üzərində sabit eləsin, düzünü Allah bilir.